Hamı ilə salamlar dostlar. Bir yepyeni video daha qarşınızdayam. Düzdür, uzun bir müddət oldu ki, video atmıram. E, bu doğrudur. Çünki məktəb açılan bəri dostlar e, dərslər oxumalı oldum. Hətta şey e, sınaqlar belə yaxınlaşdı, testlər işləirdik. Yəni hələs, yəni demək sözüm yoxdur. Bəhanə daxtırmaq istəmirəm, yəni video atdığıma görə bəhanə kimiş şey ola biləcək. Amma yenə yəni də bilmək istəyirəm ki, hələ yəni, məktəbdə oxumaq üzündən, dərslər üzündən Ə, video atmamalıyam. Amma yenə yəni də Əbdin cəngə də həftərə 3-4 dəfə video atmağa çalışacağam. Bəlkə həftərə 4 dəfə. Amma ona birinci şey bu videonu atdımsa, yəni demək hərəsə qarşı, yəni daha videolar gələcək. Buna əmin olum. Məsələn bu videonu atdım, cəran 4-5 gün çərçivəsində də yenə 3-4 dənə video gələcək və ağlında möhtəşəm video fikirləri var. Bəlkə əminəm ki, sizin də yüzlərlə xoşuna gələcək. Baxın videonun sonuna qədər izləyin. Əgər video xoşunuza gəlirsə dostlar, istəyirsiniz xoşunuza gəlməsə, məsələn, like atın, xoşunuza gəlsə, əgər videonu sona qədər izləyin. Əgər xoşza gəlməsə də bəyənməmək düyməsə baxın. Yəni özünüz bilin, bütün seçim sizindir. Burada məcburiyyət yoxdur. Bugünkü videomuz izləyənlərə konusuysa çakması olan ə, filmlər, yəni, filmləri, yəni animasiya filmləri. Məsəl, ilcavəcə, məsəl bir də Bee Movie filmi görürsünüz. Haydnar çox möhtəşəm bir filmdir. Hətta bəzi ödüllər belə almışdı. 3-4 dənə çizgi film animasiya ödülləri belə almışdı. İndi isə bunun çakması olan yerə gələk. Və çakması burda. Little Bee. Əlbəttə ki, hər çakma hardan çıxır? İçindən. Nələsə hər şeyin çakmasını yaratmağı, yəni sevdilər bəlkə də, bilmirəm. Yəni bir süni animasiya filminin çakması necə içindən çıxırması? Little Bee balaca ağrı. Əsasən bu onun animasiyon tarzımandır. Yəni çəkmə halından belə anlamaq olur ki, yəni bu çakmadır. Hansı animasiya filmlə çakma olduğu anlaşılır. İndi isə diaçifimizə keçək. Bəlkə də ən möhtəşəm animasiya filmlərindən biri olan Yuxarı bax filmi çox möhtəşəm bir film idi. Məsələn, bunun animasiyon çakması elə hazırlanmış ki, məsələn, deyə məsəl ki, bu çakmadır. Yə dostlara sizə tövsiyə edirəm. Əgər Yuxarı bax filmini izləməmisinizsə, izləməyi çox tövsiyə edirəm. İzləsə də belə peşman olmayacaqsınız. Çünki mənim həyatımda izlədiyim ən möhtəşəm bəlkə də animasiya filmi Yuxarı bax filmi idi, onu deyə bilərəm. Və çaxması WhatsApp. Yəni yuxarıda nə var, kim bir şeydir. Bunun altında görürsünüz ki, bəzi personajlar, efektlər, məsələn, arxada başqa bir dənə kişi var. Başqa bir adam, cavan oğlanı, bir uşaqlar, uşaq, uşaq əlbəttə ki, O, Kamtsu Uşaqdır. Yuxarı bax filminin öz hekayəçisi Kamtsu Uşaqdır. Tam eləyik. Bir vaxtların, yəni dostlar, 2015-in, bəlkə də 14-ün, tam xatırlamıram. Həmin illərdə çıxan ən möhtəşəm animasiya filmi idi bu. MonsterVerse Aliens. Bu möhtəşəm bir animasiya filmi idi. Yəni həqiqətən bunu də izləmənizə tövsiyə edirəm. Bilmirəm tapa bilərsiz yoxsa yox, amma çox möhtəşəm bir filmdir ə linki hələ görümə görəcəyəm şərtən yəni onda görsəm qoyar dan. Amma edeyim biləm. Bu çox möhtəşəm bir filmdir. Həqiqətən bunu isə izləməlisiniz. Təvsiə edirəm eyni bu filmdə. Əslində həmin Monsterverse Alliance filmində baxanda isə dostlar, yəni anlamaq olmur çəkməkimdə, amma eyni filmin çatması. Burda The Little Big Monster. Burada balaca VS böyük canavarlar. Sizə bunu da ə, çak çakmadır. Yəni Anlamı olur da yani. Necə deyim? Yəni anlamı oxusaq məldigini bilmək olur. Məsələn, adı belə e, bəzlər kimidir. Monstersla bağlı çox da, monsterla bağlı olsa, canvarla bağlı çox da, amma son filmləri e, yox deyəm mən, yəni var da bəziləri. 4-cü e, Disney filmimiz gəldi yəni, bu səfərdə. E, Brave. Had Naruto məcburi filmdir. Hekayəsi də bu, Brave-in hekayəsi möhtəşəmdir. Nəhənsə burdakı çaxması çıl filmlər həmişə möhtəşəmlər olur. Qarıbaq. Bax indi. Sizə bir şey deyəcəm. Brave filmi e, möhtəşəmdir. Yəni həqiqətən o ox səhnələri, anasının, e, Brave-in anasının ayə döyüşmə səhnələri möhtəşəm idi, yəni çox e, gözəl döyüş səhnələri var və hətta bəlkə də aksiyon filmi kimi şey idi. Bilmirəm, amma bəzi insanlar e, soruşduqda Brave-i sevmədiklərini deyirlər. Bilmirəm nə üçün, amma Brave həqiqətən də e, çox e, möhtəşəm animasiya kartson möhtəşəm bir filmdir ə qəşəy döyüş səhnələri olur. Yəni 4 sənəsə həddini artıq burada çoxdur. Onun görə bəlkə də bu da möhtəşəm bir animasiyadır. Çaqmaya baxam. Yəni necə deyə bilərəm axı? Heç də yoxsa bax heç nə yoxdur. Adını dəyişdirərdiz. Heç də yoxsa bravo eləməzsiniz ha. O cür də çaq filmini necə çaqmamasıdır, dostlar? Heç əsə adını dəyişdirib başlaya bilisəq şey, vardı. Kira at spray Kate brave da sarəsə istəram Kiara the brave. E, yox, yaxşı deyil. Heç pis yəni. Orada oxuydu, burada qalanç. Orada tacı oxuydu, burada tac var. Orada qvırıq saç, burada qvırıq saç var. Çox böyük fərq. Bax, sallatdırım bu nə gündə biri çakmadır. Yəni həqiqətən də. Baxın, heçsə yox, ağdını dəyişsəydilər, bəlkə normal bir film kimi yaymaq olardı bəs o animasiyon kartəsi nə sözüm yoxdur möhtəşəmdir animasiyonu möhtəşəmdir ki həqiqətən e, biraz axtardığınız animasiyonu e, bəzən izləyə bilərsiniz möhtəşəmdir mənə çox xoşuma gəldi amma həqiqətən dostlar heç nə isə adını dəyişsəydilər başqa bir film kimi bəlkə dünyada ən indinin filmləri yerində də ola bilərdi çox insanın e, sevdiyini deyil də sevmədiyini düşündüyüm bir film on word bilmirəm çox da yəni mənə görə mağlup bir film deyildi Yəni, bizə yəni, başqa bir şey deməli, mənə görə maağı deyir on word. E, son bir şey içərisindən çıxmışdı. Çox da xoşuma gəlmir yəni. Amma e, bilmirəm, yəni sizə tövsiyə edə bilmərəm. İzivizə məsəlin özü də qavt on word, amma elə yəni, mənə xoşuma gəlmədi. E, düzün sözünü açğın desəm, xoşuma gəlmədi yəni. Qəşəng film deyil mənim görə. Və buraya baxaq. Baxınca əvvəldə bir geriyə dönək. Burada Bu iki qardaşın e, bir fikri verin. İndi baxın, Onward necəlsin desək? İzzedim də doğrusu məsəl. Onwardda iki dənə qardaşdır. Bunlardan e, atariktivdir. Qısaca desəmə görə e, atalarını artırmaq üçün bir macərayə çıxırlar. Məsəl bu qardaşların xüsusiyyətlərini e, bir yadınızda saxlayın. Bir də burdakı bu iki qardaşın xüsusiyyətinə baxın. Baxın, yəni bu dərəcə çakma olmazsa. Hətta məsəl insan belə deyillər də. Orda da yaradıq üçün bir şeydirlər. Buradadır. Qısacası biraz insan oxşaratığa döndü tərəflərə. Səllah, bu arxa daşlara baxın, qurbağa, uşaqla qurbağa, qadın. Bu da vampirmi desən nə var orada? Contra Kralın qızına oxşuyur. Bu da hər şeydən çəkmaş kimi şeydir. So the homeward, yəni bu səfərdə. Onward deyə homeward. Çox qəribə. Deməyə sözüm yoxdur. İndi isə digər bir möhtəşəm animasiya filminə keçək. Happy Feet. Çox möhtəşəm bir pinqvin filmidir. Mən çox xoşuma gəldi həqiqətən də. Mən bunu çaxtıramsamsa, e, son dəfə 2 il əvvəl desəmmişdim və çox sevmişdim. Hətta YouTube-da bir arada qarşıma çıxırdı və mən yenə də baxırdım. Həqiqətən çox məthüşən biri, animasiya filmidir. Və çakma. Heç deyilsə, baxın, yəni heç söz olsa, daha düzəmlə bir səhifə çıxardarlar. Məsələn, bu sizə belə bir animasiya film olar heç ayağında bir pinqvin fişirləyir. Ayağına bəyəq qabı gəmir. Çox məntiqsizdir. Tepti toast deyədim, anlamadım. Toast deyə yəqin ana var. Amma qərbə bir film oxşuyur. Çıxmar deyə tapdım. Yəni doğru düzünsəm tapdımama izləməliyəm. Çünki mən bir çaqmaya vaxtımı ayıracaq qədər boş-boş yer boş, boş, bir deyil amma. Doğru düzünsəm. İndi isəm milyonların izzədi və severəyəm. Yep yeri bir filmin çıxması, gözlədiyi animasiyon, arabalar. Çox möhtəşəm. Həqiqətən də baxın. Bəyəxçi yuxarı bax filminə bağlı deyim sözümü, mən ger alıram. Ən yaxşısı bəlkə arabalardı. Bilmirəm. Hamsı möhtəşəmdir. Bu animatsion filmlərin hamsı möhtəşəmdir. Yəni bir lista hazırlasan, qoymaq etəcəyox. Yəni bu animatsion filmlərin hamsısı möhtəşəmdir. Həqiqətən. Çox möhtəşəmdir. Yəni arabaların çakması çıxması normaldır. Çünki belə bir çizgi e, filmin, belə animasiyon filmini çakması olmazsa olmaz. Məsələn, Albert Einstein vardı bir alim, onun belə sözü vardı. E, Taktir edirsənsə deyil, taklid edirsənsə bacarmısan. Yəni bax əsas nümunə budur. Məsələn, nə üçün belə dedim? Çünki arabaların bəlkə də bir ondan çox, zərfa təxminən ondan çox çakması papdım. Amma yalnız bir dənəsini götürdüm. Çünki videonun həddən artıq uzun olması istəmirəm. O yəzən bir dənəsini götürdüm. O isə budur. A Lars Lied. Bu da niyə bunu götürdüm deyə desəniz, bəlkə də ən məntiqsiz bir çaqma deyə olduğu üçün götürdüm. Baxın, burada yolda ə, çay, yəni yolun kalitesin bir fikri verin. Nə gündədir. Hətta bunların ağızları var. Aşağıdakı göy maşın da sən ona ağzı belə yoxdur. Bəlkə də bilmirəm. İndi yaxşı deyil, düz deyim, bəlkə sizin xoşunuza gəlir, bilmirəm. Yəni bir də avtobus firması çıxdı həqiqimiş. Maşların keyfiyyətindəsən, e, iyrəncisən, maşınlar göründüyü iyrəncdir. Niyə bir insanı bunu izləsən anlamıram. Bir vaxtların möhtəşəm əfsanə olan Kung Fu Panda. Kung Fu Panda-dan da bir 5-6 dənə çakmasını tapdım. Amma yalnız bir dənə çakması var idi ki, bax əsl çaqma olmağa hak eləyən bir çaqmadır. Bunu götürdüm. Çünki görəsiniz ki, məsəl, Çinlər elə yəni, nə dərəcə həddi aşdırdılar ki, hər şeyin çaqmasını çıxarırlar. Deyim, əvvəllər deyim, yəni biləsiniz, bayaq dedim amma yenə yəni, deyim. Bu animasiyaların hamısının çaqması çinilər çıxardıbdı. Niyə? Onu heç bilmirəm. Yəni düzündəyim. Və hələsə yəni keçək çaqmaya. Bu isə çaqmamız. Cup, Kech Panda. Baxın, yəni istəmirsədürdü. Çaqmadır yəni. Arxadakı binadır sən belə, çaqmadır. Görünən belədirsən çaqmadır. Yəni hər şey çaqmadır da. Başqa nə deyə bilərəm? Və gəldik 9-cu və sonuncu Alman son filmimizə. Bilirəm video biraz tez qısardı, amma əyləncəli idi. Ratatouille. Ratatouille dostlar, möhtəşəm bir Alman son filmi idi. Yəni çox əyləncəli idi həqiqətən. Xüsusilə də siçanın oğlanın saçından tutub idarə etdiyi vaxtlar həqiqətən də ona çox əyləncəli idi, həmin hissələr. Ratatouille də həqiqətən möhtəşəmdir. Yəni əgər izəməmisə, bu rejimə sövsə, eləyirəm ki, bəşəbun izəmisiniz, çünki Çox ünlüdür. Yəni Disney bunu bir çəfə yayınlamışdı, sanmıramsa, iki nəfər yayınlamışdır mən bilən yəni. Amma çox möhtəşəm bir animasiya filmi idi. Yəni e, həqiqətən də şahmar. Və çatma. E, Ən hindudan çağırmayın. Yəni, Çağırma. Rotating. Of. Yəni burada nə qalbəliyi var deyəsəniz. Burada bir dənə oğlan yoxdur. Və bu qədər. Və bir çəndən daha çanlar atıblar. Burada tək e, feminin animasiyonu bir şeyə gəldisə söz atdım və anladım ki, bunun hekayəsi belədir ki, burada təsəss çanların yaşadığı bir dünyadır və bunlar öz aralarında biblər yemək bişirirlər. Məsələn, bir ə, şef deyir ki, bu cəhətcə səna sənişdən qovacam. Bu da qovması üçün ələn gələn qəşə yeməkləri bişirməyə çalışır. Yəni mən belə anlamışdım. Bilmirəm, bəlkə düzmü deyim, səhvdir, amma mən hekayədən izləyəndə 4-5 dəqiqə bu anlamışdım. Və sona gəldiyi videonun sonunda Bilmirəm, yenə bir video atsam yoxsa yox. Bəlkə də yenə bir şey aylığına itəcəm aradan, bilmirəm. Amma video atmaq fikri yaşıram. Məsələn, 6-cı gün və ya bazar günü video ata bilərəm. Əvvəlcə 2 ya 1 gün sonra video ata bilərəm. Yəni video atma ehtimalım var, yəni hələ sağam düz deyim. Və videonun sonuna gəldik. Deyirəm ki, əgər videonu bəyəndisə like atmağı, bəymədisə bəyməmə düyməsina baxın. Əgər daha çox belə video görmək istəsə E, abone olun. Yani özünüz bilin. Beğendiyse beğenin, beğenmezse beğenmeyin. Yani benden bu kadar. Bugünlük video buydu. Sağ olun, görüşürüz.